Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, Bakıda taksi sürücüsü kimi fəaliyyət göstərən 1984-cü il təvəllüdlü Fəyal Abdiyev özünü Dövlət İmtihan Mərkəzinin İdarə Heyətinin sədri Mələkə Abbaszadənin xalası oğlu kimi təqdim edərək bir neçə nəfərə qarşı dələduzluq edib. Sferahaz xəbər verir ki, Mansit az Xəyal Abdiyevin söylədiklərini dəqiqləşdirmək üçün Mələkə Abbaszadə ilə əlaqə saxlayıb. O, bu adda xalası oğlu olmadığını bildirib, ümumiyyətlə, mənim heç bir qohumum həbs olunmayıb. Bilmirəm kim özünü mənim qohumum adlandırıb. Yayılan məlumat haqqında mənim xəbərim yoxdur. Hər halda onun yalan danışması sübut olunub ki, məhkəmə ona cəza təyin edib. Təəssüf ki, mənim qohumlarımın çoxu ölüb və qeyd edək ki, Xəyal Abdiyev və Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 178.3.2. küllü miqdarda dələduzluq maddəsinə əsasən 7 il həbs cəzası verilib.